Aşıq Əhməd yazır ki, insan dil tərpədib ağzını açanda xoş danışsın, şirin söhbət eyləsin. Şəri şürt salmasın damarda, qanda, hamı bir-birinə hörmət eyləsin. Dünya hər gərdişdə çalır öz sazın, zilbəm edir, dəyişdirir avazın. Arzu çoxdur, ömür azdır, yol uzun, hərə bir haqqı şəxidmət eyləsin. Əhməd, kim tihdiyin kim uçurursa, böhtan söz gəzdirib ara vurursa, kim kimə düz yolda quyu qazırsa, Allah özü ona lənət eyləsin. Bir daha mübarəkdir. İnşallah gözəl ifalarımız olacaq. İnşallah mən belə düşünürəm, oynamağın da məqamı olacaq. Səbirsizliklə gözləyən insanlar var. Heç bir xəzinədən tapılan deyil. Heç bir xəzinədən tapılan deyil. Sənin nə qızılın nəzərin Bakıya. Sənin nə qızılın nəzərin Bakı, nəzərin Bakı, nəzərin Bakı. Olur üstümüzde nəzərin Bakı, nəzərin Bakı, nəzərin Bakı, nəzərin Bakı. Sevmeyen ne bilər nedir məhəbbət?
vəfasına hanca yandır halış. Ay vəfasına vəfasıza hanca yandır halış. Onun üçün eyləncədir məhəbbətə. Məhəbbət elə bir bəladır valla, tutuldun dərmanı dəvası yoxdur. O kəslər dünyanın bədbəxtləridir, qəlbində məhəbbət havası yoxdur. Əgər sevirsənsə bu sənin bəsin, sevənlər duyarlar ürəyin səsin. Hər yerdə birinə vurulan kəsin, heç yerdə ocağı yuvası yoxdur. Qəlblə, qəlblə qidalanar, qəlbə qənd olar. Qəmblə qidalanar, qəlbə qənd olar. Sevərsən qəlbindən qəm uzaq olar. Sizə veriləsi ay masallılar, bir tək ürəyim var. Neynim, ürəyimdən bahası yoxdur. Allah var eləsin masallı cəmaatına. Sevgisi yolunda yatmayanlara, ay sevgisi yolunda yatmayanlara, sevgisin başından atmayanlara, ay sevgiyi müsallat çatmayanlara, ay aman. İşkəncədir məhəbbət ölə yanan eylmək. Ruzimiz göylərdən gəlirdi onda. Ay Zahir əmə, hacı, bir ruzimiz göylərdən gəlirdi onda. Bölənə, düzünə bölürdü onda. Şair, hər kəs öz yerini bilirdi onda. Arada keçilməz hörgü var idi. Təpər sahibi idi dizlər o vaxtı. Abır saxlayırdı üzlər o vaxtı. Düzdə qalmamışdı düzlər o vaxtı. Əyrini yonmağa kərki var idi. Yaşadı, başını əymədi şaha. Hanı o ərənlər görünmür daha. Kişidən söz qaldı qızıldan baha. Çoxdakı bir köhnə kürkü var idi. Onda sevgi üçün ölə bilirdi. Ürəkdən ağlayıb gülə bilirdi. Sonuncu tükənib bölə bilirdi. Hamının bir-birə ərki var idi. Nə şeytan bu qədər şər toxuyurdu, nə rüzgar bu qədər qan qoxuyurdu. Qardaş, insanlar az bilir, az oxuyurdu. Amma insanlığın dərki var idi. Şan şöhrətin, vəzifənin, devlətin bircə anda getməsi var. Bircə anda getməsi də var, bala. Şad günündə səni sevən dostların dar günündə itməsi də var, bala. Bu dünyada yaxşıdan çox yamanlar. Gedənləri yola salar qalanlar. Ürəyində gül əksə də yalanlar, qara tikan bitməsi də var, bala. Demirəm ki, sevinci at, dərd yaşa. Nə yaşasan kişi kimi mərd yaşa. Dərd adamı təpiləmir birbaşa. Çırpması var, qafası da var, bala. Hər adam öz adamlığını daşımaz. Çox vaxt döyər qapısında qışı yaz. Bu göylərdə tək qarğalar yaşamaz. Qartalların ötməsi də var, bala. Ağlı papan bey qoyasam başam, İnsana mərifət alanan gəncərə. Ay saxsıya bey, xom götürməz bin cüna vursan, Şəhban cəllahirə bir andan keçən. Yerə su tövməklə yer bulan olmaz, Yerə su tövməklə yer bulan
uçmaz bilmeye yangından da olmaz aman. Köhneler biten çol budak olmaz, ona da kasiyet bir adam keser vay vay anan özmelemey. Sağ ol ayam oğlum, yüreğim var olsun, parmaklarım var olsun. Allah'ın verdiği her nimet göze, bakmarık çoxuna, azına versin. Tanrı saadeti hoş güzeranı yurdumun oğluna, kızına versin. Kimin ki hayatta saftır niyeti, kazansın her işte galibiyeti. Eğrilere İmkan verməsin qəti, tacı, şan şöhrəti düzünə versin. Kim ki haq yoluna gətirib pəna, furqanı, beləsi görməsin qəm, ah! Ay hacı, ruzi bərəkəti verəndə Allah az versin, hər kəsin özünə versin, amin. İnsan şərəfi bəzək məncə, yaxşıdan yaxşı yol eller içinde, dostuna bir ziyan getirmək oluyum. Yersiz gülümsəyim, yersiz ağlama, bir könül qırıb sinə dağlama. Sirri diye yerlerde gizli saklama, önsünü sen sətir, boy yaxşı dilindən hər zaman ətir, qazancını itir.